Salam qızlar, hər birinizi xoş gördük kanalımda. Bugün sizin üçün yeni bir video təqdim edəcəm və çoxdandır söz verdiyim kimi followerlarımdan birini Saf Estetik Gözəllik Mərkəzi ilə birlikdə tərzində dəyişiklik edəcəyik və bu dəyişikliyi birlikdə görəcəyik. Followerlarım arasından çox gözəl və xoş bir xanım seçmişik. Siz də bu tərz dəyişməsində iştirak etmək istəyirsinizsə, mütləq mənə direkt mesajı yazın. Seçimlər hər ay olacaq və hər ay hər birini Saf Estetik Gözəllik Mərkəzi ilə birlikdə tərz seçimi edə bilərsiniz. İstəyirəm başlayaq. Xanımımız çox cavan bir işgüzar xanımdır, çalışır və iki uşaq anasıdır. Bir neçə dəyişikliklər edəcək xanımda. Bu, kosmetoloji dəyişiklik və saç düzümü, saç rəngi ilə bağlıdır. Gəlin izləyək birlikdə, görək nə alınır. İzləyicimizin saçında öz natural rəngini saxlamaq şərti ilə kölgələr olacaq. Düşünürəm ki, xanıma çox yaraşır. Mən artıq prosesi görürəm. Biz də birlikdə izləyək, görək sonda nə əldə etmiş olacaq. Saç prosedurlarımız bitdikdən sonra gözəl xanımızı kosmetoloq otağına alırıq. Kosmetoloqumuz Saf Estetik Gözəllik Mərkəzinin kosmetoloqu Ayda xanımdır. Ayda xanımı siz tez-tez mənimlə canlı yayımlarda görmüşsünüz. İndi baxacaq görək xanımın özünün nə şikayəti var dərindən, hansı dəri tipidir və hansı qulluqlar lazımdır. Xanımızın dərisinə baxan zaman, demək, müayinə zamanı baxırıq ki, xanımızın dərisi o qədər də problemli deyil, lakin kiçik gündən düşmüş ləkələri görürük. Dəri tipi qarışıqdır. Ona görə də bugün biz ona sırf ləkələri üçün və qarışıq dəri tipi üçün qulluq proseduralarını edəcəyik. Demək, xanımımızın dəri tipinə uyğun yuyucu vasitə ilə hal-hazırda demakiyaj edəcəyik. İndi xanımımıza xüsusi almaz dənəcikli peeling edəcəyik. İndi hal-hazırda biz xanıma qulluq prosedurası olduğu üçün ona görə ona mezoterapiya və biorevitizasiya proseduruna analıq olan iynəsiz mezoterapiya prosedurundan istifadə edəcəyik. Xüsusi serumumuzu, hansı ki xanımın ləkələri üçün istifadə olunan serumu aparatımız vasitəsilə dərisinə yer edəcəyik. İynəsiz mezoterapiya proseduramızı etdik. İndi hal-hazırda serumumuz dərimizə hopub və üstündən alginatlı maskanı çəkirik. Və prosedurumuzun sonunu
dəri tipinə uyğun kremlə masaj edərək bitiririk. Artıq izləyicimizin yeni obrazı, yeni tərzi hazırdır. Təşəkkür edirik sizə, Aynur xanım, bu qədər vaxtınızı bizə həsr elədiniz. Çox gözəl alınıb, sizin saçınıza vuruldum, mən də belə bir saç eləyəcəm mütləq. Siz nə fikirləşirsiniz, bəyəndiniz yeni özünüzü? Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Özümü çox bəyəndim, çox dəyişildim. Uşaqlarla vaxtım olmurdu getməyə. Çox təşəkkür edirəm sizə. Çox sağ olun biz də sizə. Xanımlarımıza təşəkkür edirəm. Çox sağ olun. Sizə sağ olun. Mən də öz növbəmdə Saf Estetik Gözəllik Mərkəzinə təşəkkürümü bildirirəm. Bütün ustalara, Ayda xanıma, saç ustası Ada xanıma və makyaj üçün Pərvanə xanıma təşəkkürlərimi bildirirəm. Yeni tərz videolarında görüşərik. Find out.